son 10 ilde her zaman 20 yanvar ziyareti saatlerle uzatılır. İnsanların 20 yanvar ziyaretinde iştirakına maniyeler yaranır. Mən düzdür, hələ ziyaretin başa çatmağına çok var. Erken neticeye gelmek istemiyorum ama biz yola çıkandan demiyorlar ki son 10 ilde birinci dəfədir ki ciddi polis müdaxiləsi olmadan biz ziyaretə gedirik. Bizdən əvvəl də baxıram ki xeyli adam rahat şəkildə keçə bilir. Bizdən sonra yolun bağlanması haqqında məlumat var ama biz son 10 ildə yaşadıklarımızla müqayisədə bugün deyə bilərik ki 20 yanvar ziyareti az maniyə ilə keçir. Ama çok təəssüf ki ildən ilə həmin o törədilmiş maniyələr öz işini görür. Baxmayaraq ki bu il bir yenilik də var ki mənim xatirimdə qalan 20 yanvar heç zaman belə yaxşı hava olmayıb. Bugün çok yaxşı hava var. Ama buna baxmayaraq 20 yanvar ziyaretçilerinin sayı çok değil. İnsanlar ildən ilə bu ziyaretdə rastlaşdıqları həmin bu qanunsuz müdaxilələr səbəbindən saatlarla soyuq havada küçələrdə qalmaq səbəbindən demək 20 yanvar ziyarətinə gəlməyi yadırğıyıblar. Artıq beziblər bu polis müdaxilələrindən. İndi Azərbaycan hakimiyyəti bir nə motivindəsə bilmirəm, ona bilinəcək bir eksperiment eləyir və görür ki onun müdaxiləsi olmadan heç kimlə problem yaratmadan insanlar sərbəst şəkildə gəlib gedə bilir ziyarətə və bu davam eləyəcəyi təqdirdə 20 yanvar ziyarəti yenə əvvəlki zamanlarda olduğu kimi insanlarımız üçün, xalqımız üçün populyar olacaq. Çünki 20 yanvar mövzusu köhnəlməz olaraq qalır. 20 yanvar nədir bizim üçün? 20 yanvar milli azadlıq hərəkatının zirvəsidir. 20 yanvardan əvvəl Azərbaycandakı milli azadlıq hərəkatı öz zirvəsinə doğru gedirdi. Faktiki olaraq o zamanki Komünist Partiyasının və SSRİ İmperiyasının hakimiyyəti Azərbaycanda tam nominal xarakter almışdı. 90-cı ilin aprelində gözlənilən parlament seçkilərində Azərbaycan Xalq Cəbhəsinin qələbəsi aydın şəkildə görünürdü və hətta Baltik yan respublikalardan da öncə Azərbaycanın müstəqilliyini bəyan edəcəyi gözlənilirdi. 20 yanvar ona görə yaradılır. Yəni 20 yanvar əslində bir prosesin nəticəsidir. O proses Azərbaycandakı kütləvi milli azadlıq hərəkatıdır. Və ona görə də SSRİ, hələ də super dövlət olan SSRİ dözmədi, ordu yeritdi və Bakını faktiki hüquqi olaraq öz ərazisi olan Bakını yenidən işğal edir. Və ona görə 20 yanvar bizim üçün əlahiddə önəmə malikdir ki, məhz 20 yanvar onun bariz nümunəsidir ki, Azərbaycanda çox güclü milli azadlıq hərəkatı olur. Düzdür, bizim Cənubi Qafqaz Respublikalarının, Baltik Respublikalarının, Ukraynanın xalq hərəkatları gətirib ona çıxardı ki, keçmiş SSRİ sübut elədi və milli azadlıq hərəkatı olmayan ölkələrdə, respublikalarda öz müstəqilliklərini elan elədilər. Amma sonraki təcrübə göstərdi ki, məhz Azərbaycanda milli azadlıq hərəkatı olduğuna görə Azərbaycanın müstəqilliyi daha təminatlı oldu. Başqa həmin o milli azadlıq hərəkatını yaşamamış xalqlar bu günə qədər də xarici təzyiqlərə qarşı daha zəifdirlər. Baxın, son vaxtlar Azərbaycanın müstəqillik seçiminə zərbə vuran proseslər gedir. Çox təəssüf ki, müstəqillikdən 29 il sonra bizim burada mübarizə ilə qovduğumuz Rusiya ordusu Qarabağı bəhanə eləyərək sülh məramlı adı altında torpaqlarımıza soxulub və bugün biz heç də tam əminliklə ölkəmizin tam suverenliyini bütün ərazisində təmin elədiyini deyə bilmirik. Çünki torpaqlarımızın bir hissəsində hələ də bizə bu 20 yanvarı yaşatmış Rusiya ordusu mövcuddur. Amma elə vəziyyət yaranıb ki Azərbaycanda, onu açıq-aşkar Azərbaycanın da Rusiyanın da rəhbərliyi arzulasa da açıq-aşkar həmin ordunu burada biz burada yaxşı eləyib saxlayırıq deyə bilmirlər. Hələ ki bəhanələr eləyirlər Qarabağla bağlı. İndi o bəhanələr hamısı iflas olub, ifşa olunub. Çünki Qarabağda indi erməni əhali yaşamır. Heç bir sülh məramlılıqdan söhbət gedə bilməz. Ona görə də bu 20 yanvar bizim üçün növbəti bir imkandır ki, çağırışımızı eləyək. 34 il bundan qabaq Azərbaycanlıları qanına qəltan eləyib. Azərbaycanlıları
müstəqillik arzusunu tankların tırtılları altında boğmak isteyen ordu bizim ərazimizdə yerləşə bilməz. O ordu Azərbaycanı tərk eləməlidir. Və çox təəssüf ki, Azərbaycanın dövlət müstəqilliyinə təhlükə bugün təkcə həmin o Qarabağda yerləşən ordudan gəlmir. Çox təəssüf ki, indiki hakimiyyət Azərbaycanın dövlət müstəqilliyinə münasibəti dəyişib. 20 yanvar ərəfəsində Rusiyanın dövlət başçısının 4 saatlıq mətbuat konferansının Azərbaycanın dövlət televiziyalarında canlı olaraq göstərilməsi bizim milli müstəqilliyimiz, istiqlalımıza təhdiddən başqa bir şey deyil. Bizim dövlətimizin adından açıqlamaların verilməsi, bizim dövlətimizin adından nəsə olub yol bağlanır? Bunun başqa bir başkanı göndərim. Dedim, bax, bunun bir sirri çıxacaq. Bir sual vermək olar. Dedim, bax, bunun bir sirri çıxacaq. Deməli, hansısa təşkilatı göndəriblər bizim arxamızca. O yolların açıq olmasının, deməli, mənası bu imiş ki, əvvəllər hər zaman elədikləri o bayraq mühasirəsi yazacaqlar bizim ətrafımızda. Düzəlmirlər, nə edir? Deməli, biz də demək, bu təəccüblənmişik ki, görəsən nə məsələdir, bunların yəni doğrudan bu 20 yanvara münasibəti dəyişib. Amma indi görürük ki, çox təəssüf qozbeli qəbir düzəldir. Ona görə, deməli, bu da növbəti bir plan imiş. Növbəti bir plan imiş. Olsun. Demək, əziz həmvətənlər, bizi izləyənlər, onu vurgulamaq istəyirəm ki, Azərbaycanın böyük mübarizə ilə əldə elədiyi o dövlət müstəqilliyinə bu gündə təhdidlər var. Çox təəssüf ki, indi Azərbaycanda elə bir siyasi kurs həyata keçirilir ki, baxmayaraq ki, 34 il bundan qabaq xalqımızı qanına qəlpan eləyən dövlətin ordusu bu gündə münaqişə faktiki bitəndən sonra Ermənistanı silahlandırmaqla məşğul, Ermənistana ən müasir silahları təqdim eləməklə məşğul. Özü də elə bir vaxtda ki, faktiki Rusiya ordusunun özünün çox böyük ehtiyacı var həmin o silahlara. Özü silah çatışmazlığı hiss edir. Amma Ermənistanı silahlandırmaq və münaqişənin davamına nail olmaq nə qədər önəmlidirsə Rusiya üçün özünün əskərinə, hərbçisinə vermədiyi silahları, müasir silahları, onların hamısını təqdim edir deməli Ermənistana. Nədən ötürü eləyir bunu? Yeni bir savaş çıxarmaq istəyir bölgədə. Baxın, bütün dünya Avropa Birliyi, ABŞ başda olmaqla onlar jest edirlər, çalışırlar ki, onlar Azərbaycanda Ermənistanla sülh əldə olunsun. Amma çox təəssüf ki, Azərbaycan hakimiyyəti bu gündə Ermənistanı silahlandıran və sülhə mani olan, 30 ildə bizim torpaqlarımızın işğalda qalmağının əsas səbəbkarı olan Rusiya ilə öz siyasətini koordinasiya edir. Onların dediyini deyirlər. Bax, bugün mənim qarşıma bir maraqlı şəkil çıxdı. Yəqin sosial şəbəkə fəalları görüblər. Bugün səhər Avropa Birliyinin Azərbaycandakı səfiri başda olmaqla Avropa Birliyi ölkələrinin deməli səfirləri onlar gəliblər ziyarətə. Aha, olsun. Deməli, gəliblər demək Şəhidlər xiyabanını ziyarətə. Raxavın keçsinlər. Aha. Deməli, gəliblər ziyarətə. Avropa ölkələrinin səfirləri hamısı Şəhidlər xiyabanında ziyarətdə iştirak eləyiblər və deməli ziyarətdə çox önəm verməyin də dostlar. Siz bu önəminizlə onlara önəm verməklə onların əməliyyatını baş tutmuş eləyirsiniz. Deməli sağdan soldan müxtəlif təşkilatların bayraqlı dəstələrini göndəriblər. Mənası bilmirəm nədən ibarətdə olsun. Siz fikir verməyin. Əsas odur ki, sakitliyi təmin eləyin. Deməli əsas odur ki, Avropa Birliyinin Azərbaycandakı səfirləri Azərbaycan xalqına güclü mesaj veriblər bugün. Nədən ibarət bu güclü mesaj? Gəliblər Şəhidlər xiyabanına, bizim şəhidlərimizi anıblar və bu jestlə xalqımıza o mesajı veriblər ki, biz Azərbaycanın dövlət müstəqilliyindən yanayıq. Sabahları, dünən də sizin qanınızı tökən məlum orada idi. Sabah da sizə təcavüz olsa bunlardan olacaq. Və əgər sabah belə bir şey olsa, o zaman biz yenə də sizin müstəqilliyinizin yanında olacağıq. Onun mesajını veriblər bizə. Bu çox güclü mesajdır. Və Azərbaycan xalqı da bunun fərqində olmalıdır ki, müxtəlif bəhanələrdən istifadə etməklə Azərbaycanın təbii müttəfiqləri ilə münasibətlərini gərginləşdirmək, Azərbaycanı anti-qərb proyektinə salmaq Azərbaycanın istiqlal maraqlarına ziddir. Azərbaycanın müstəqilliyinə qəsd eləyən
Rusya İmperiyası. Biz Rusya İmperiyasından istiqlalımızı almışıq. Və sabah da biz Rusya İmperiyası tərəfindən təhdidə məruz qalarıq və belə biz təhdidə məruz qalacağımız təqdirdə yenə də bizim istiqlalımızı, müstəqilliyimizi müdafiə edən kim olacaq? Təbii ki, Azərbaycan xalqı üç növbədə. Azərbaycan xalqından sonra kim olacaq? Dünya birliyi olacaq. Ona görə də belə şeylərə fikir verməyin. Həmin bu, demək, məxribatlara fikir verməyin. Artıq qabaqdan gedən dəstə başa çatdırır yolunu. İndi də biz də gedək. Demək, o nə işləri varsa, nə bacarıqları varsa görsünlər. Düz əyrini kəsir saxtakarlıqla, yalanla, hilə ilə, heç nəyə nail olmaq olmaz. Heç nəyə. Ona görə də bu gün 20 yanvar kimi əslində bu xalqı birləşdirməli olan məqamda, əslində 20 yanvar nədir? Milli istiqlal uğrunda qəhrəmanlıq günüdür. Hamımızı birləşdirən məqam olmalıdır. Hamımızın sevimlisi olmalıdır bu şəhidlər xiyabanı. Burada belə şeylərə heç kim özünə icazə verməməlidir. Heç kim icazə verməməlidir ki, belə hadisələr baş versin. Heç kimə reaksiya verməyin. Demək, heç kimə reaksiya verməyin. Biz doğru bildiklərimizi eləyəcəyik. Biz 34 ildir şəhidlərimizə sahib çıxmışıq. Bundan sonra da dövlətimizin istiqlalına da, şəhidlərimizə də sahib çıxacağıq. Ona görə də hesab edirəm ki, belə mikro, makro təxribatlar hansısa bir nəticələr verə bilməz. Azərbaycan xalqı kimin kim olduğunu yaxşı bilir. Belə təxribatların keçmiri bizim mövqeyimizə təsir eləyə bilməz. Və Azərbaycan xalqının da diqqətini yayındırmamalıdır. Diqqətini yayındırmamalıdır. Çox reaksiyalar verməyin kənar məqsədlərə. Onların zaten məqsədi bundan ibarətdir ki, bizim diqqətimizi yayınsın. Ona görə də siz heç narahat olmayın. Heç narahat olmayın. Bizim ziyarətimiz necə nəzərdə tutmuşuq, o şəkildə də davam eləyəcək. Reaksiya verməyin. Daha çox bilin ki, bayraq bizim deyilsin. Aydındır. Bu xalqın trolunu da, bu xalqın əmrə qul olan məzlum nümayəndəsini də biz azad eləyəcəyik. Bu günə qədər Azərbaycan xalqının maraqlarına zidd atmağa məcbur edilmiş soydaşlarımızın hamısı əslində bu rejimin qurbanlarıdır. Baxın, onların heç biri bu təxribatları, üstəlik də bu 20 yanvar günündə xahiş edirəm deməli, heç bir Azərbaycanlı 20 yanvar günündə yaxud da buna bənzər olan başqa müqəddəs günlərimizdə heç bir təxribatda iştirak eləməz öz istəyi ilə. Mən buna əminəm. Azərbaycan xalqının içində bu məsələlərlə bağlı tam bir həmrəyliyi var. Onları məcbur eləyirlər. Onları öncədən təlimatlandırırlar. Onları öz həyatlarını yaşamağa qoymurlar. İnsanların həyat səviyyəsi çətindir. Bilirsiniz, bir tikə çörəyin qulu olur bir çox insanlar. Bilmirlər ki, onu necə qazansınlar. Ölkədə elə şərait yaradıblar ki, hamını dövlət resurslarından asılı vəziyyətə salırlar. Ona görə də mən heç o əmrə qul olan adamlara acıqlanmıram. Onların da hamısını Azərbaycandakı bu tək adam hakimiyyətinin, bu avtoritar hakimiyyətin qurbanları sayıram. Və onlara da demək istəyirəm ki, bax səhərdən axşama qədər sizi qovurlar bizə qarşı müxtəlif əməliyyatlara, qanuna zid əməliyyatlara, sosial şəbəkələrdə trolluğa cəlb edirlər. Belə ziyarətlərdə təxribatlara cəlb edirlər. Amma biz sizi acıqlı deyil. Biz sizi də xalqımızın nümayəndəsi kimi görürük və sizi də azad eləyəcəyik, əmin olun. Bütün bax o trolluğa məcbur olan, təxribata məcbur edilən, bütün bu insanların üzə duranlığa məcbur edilən, bütün o insanları biz azad eləyəcəyik, çünki onların hamısı bizim xalqımızın nümayəndələridir və onların hamısı haqq eləyir ki, azad, firavan Azərbaycanda normal yaşasınlar, hüquq çərçivəsində yaşasınlar. Heç kimin iradəsinə zid hərəkət eləməyə onları məcbur eləyən olmamalıdır. Baxın, azadlığın olmaması təkcə bizə münasibətdə deyil ki, təkcə ona görə azadlıq yoxdur. Biz demirik ki, bizim azadlığımız məhdudlaşıb. Bizim əleyhimizə olan insanların da azadlığı məhdudlaşdırır. Onların da imkan vermirlər ki, öz həyatlarını normal qaydada, istədikləri qaydada yaşamaları mümkün olsun. Ona görə də hesab eləyirəm ki, bu ilk il üçün də senaristlərin qurduğu bu təxribatlar heç bir effekt vermədi və biz bugünkü ziyarətimizi də şəhidlərimizə hörmət ruhunda başa vuracağıq. Pislik eləyənlərin özünə qalacaq, bu ziyarətimizin önəmi qətiyyən bundan azalmayacaq və biz çalışacaq ki, bundan sonra da reaksiya verməyin, məqsədləri özlərinə reaksiya cəlb eləməkdir. Reaksiya verməyin heç bir kənar təxribatlara və
Bəli, biz şəhidlərimizi də hörmətlə anacağıq. 20 yanvar günündə hər hansı qanqaraçılıq yaranmasına da imkan verməyəcəyik. Və bugün əldə vasitəyə çevrilmiş həmin o insanları da bir gün biz əlbəttə ki, azad eləyəcəyik. Baxın, demək, hər cür cəhdlər göstərilir ki, deməli, bu 20 yanvar ziyarətində bir qanqaraçılıq yaradılsın. Baxın, mən bütün bu ziyarət boyu neçə dəfə müraciət edirəm ki, insanlara reaksiya verməyin. Olmasın qovma, 20 yanvar günüdür, olmasın belə şeylər. Amma, deməli, tapşırıq belədi ki, nəsə bir problem çıxardı. Tapşırıq bundan ibarətdir. Ona görə də hesab eləyirəm ki, biz deməli, bütün bu təxribatlara fikir verməməliyik və demək, onların planları baş tutmamalıdır. Şəhidlərin ruhu şaddırmı? Onlar Azərbaycanın müstəqilliyi və azadlığı Rusiyadan bir növ qurtulması üçün şəhid olmuşsunuz. Bəli, tamamilə haqlısınız. Çox aktual sualdır. Məhz müstəqilliyimizi Rusiyadan almaqdan ötürü canlarını fəda ediblər. Və sonradan 93-cü ildə Milli Azadlıq Hərəkatının lideri Əbülfəz Elçi bəyin səyləri ilə həmin işğalçı ordu Rusiyanı bu işğalçı ordusu Azərbaycanı tərk eləyib. Amma 28 il sonra yenidən həmin işğalçı ordu Azərbaycana qayıdıb. Və həmin işğalçı ordu Azərbaycana qayıdan vaxtdan artıq 3 ildir ki, mən əminəm ki, şəhid ruhları narahatdır. Çünki onlar cavan canlarını məhz Azərbaycanın müstəqilliyi üçün qurban vermişdir. Gedək yavaşlar. Thank you.